Deməli, haradasa bir ildən çoxdur bizim suyumuz yoxdur. Suyu gətiririk bu kanaldan, kanalın suyu da burama xəstəlikdir. Şəkinin 5 kəndinin əhalisi məişətdə və suvarma məqsədi ilə Dəhnə çayının suyundan istifadə edir. Ancaq son vaxtlar həmin çayın suyunun çirklənməsi sakinləri narahat edir. Çayın keçdiyi ərazilərdən sakinlər zibilxana kimi istifadə edir. Su məsələsi çox problemlidir, həddin artıq. Zibilli olur, acınacaqlı da özünüz hər halda görürsünüz, çəkiliş yaparak görürsünüz ki, hər tərəf bərbad halındadır. Hə belə qalmışıq da, su da xarab su. Bu kanalın suyu içində də uşaq əyisi, nə bilim, nə kimsə də əlinə keçəni turlayır, onun da içməyə mümkün yoxdur. Xəstəlik basıcı deyir. Sakinlər bildirir ki, çayın yanından ötmək mümkün deyil. Gərək burnunu tutub keçəsən. Nəinki insanlar, heç malqara da yaxın gəlmir bu suya. Palçıqlıdır, lillidir. Həftələrlə yığırıq, qoyuruq. Yəni, lilli olur, durulmur. Yay olanda mallarımız çox çətinlik olur, susundan qırılır. Bulanlıq olur. Bulanlıq olur, özə nə, çox pis bulanlıq olur. İyi qoxu gəlir. Çünki kanalın suyudur da. Kanalda da cürbəcər insanlardır da. Zizibi tullayırlar, yanaqarırlar. O da qarışır. Xəstəlik üçün də mənbə yaranır. Hər bir şey üçün mənbə yaranır. Yerli sakinlər deyir ki, buraya gətirilib tullantıları atanlar da özgəsi yox, məhz elə onların kəndliləridir. Ancaq həmin kanala nəzarət edən Şəki Suvarma Sistemləri İdarəsi də demək olar ki, çayın kəndlərdən keçən hissəsini tam nəzarətsiz qoyub və burada heç bir iş aparılmır. Vəziyyət çox acınacaqlıdır. Xahiş eləyərdim ki, bu su ilə əlaqəli nəsə bir problemi aradan qaldırmaq üçün bizə bir tədbir qılasınız. Məsələni öyrənmək üçün Şəki Suvarma Sistemləri İdarəsinə yollansaq da heç bir cavab ala bilmədik. İdarəyə yeni təyin olunan Sadəddin Əhmədov məsələdən xəbərsiz olduğunu bildirdi. Sevda Rəsulqızı, Orxan Cəfərov, Şəki.